Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Və mənim yanımda dayanan Əliyev Yusif Əlioğlu. Biz bugünkü ev paylanışından narazılığımızı bildirmək üçün Laçın rayonunda bir qrup Laçın sakinləri. Biz, yəni konstitusiyanın tələb etdiyi bütün qanunlara əməl etmək şərti ilə icra hakimiyyətinə yaxınlaşdıq. Biz yaxınlaşan zaman bizə Laçın rayon polis şöbəsinin bir qrup əməkdaşı içki güc tətbiq etdi. Bu güc tətbiq, Qarabağ qazisində döydülər bu şərti, bu vəziyyətdə. Bu gücü tətbiq edənlərdən biri Laçın rayonu rəis müavinidir, Axşindir. Axşin müəllim, yəni Axşin müəllim o Axşin müəllimdir ki, başqa birinin ordenin öz döşünə takmışdır. Azərbaycan bayrağı ordeni. İndi də rəis müavinidir. Bir də bizə güc tətbiq eləməyə ən verənidir Rafiq müəllimdir ki, Hüseynov Rafiq. Yəni bu işləri görən hamısı ikinci qrup Qarabağ 50, İkinci qrup mülki əlilər qarşı olan təzik budur. Bizi döyüklər, cənab nazir, cənab prezident. Xahiş edirik ki, bizim haqq ədalət yerin tapsın. Ev bölgüsündə bizim tələbimiz nədirsə, qanun çərçivəsində həll olur. İkinci qrup Qarabağ əliyəm. Mən uzun döyüşlər görmüşəm. Mənim hətta gətdiyim ermənilər burada qalıb. Girovla dəyişiblər. Mənim özüm bir qrantam yox, Laçın polisinə vermişəm. Mən neçə qədərlə, 57 nəfərlə gedib 12 nəfərlə qalmışam, amma böyün ona baxmayaraq Laçın polisləri mənə nətər vurub ki, nəfəs ala bilmirəm. Ağır vəzən, başımı bu vəziyyətə şüşəyə vurub yarıqlar. Məni bu vəziyyətlərə qoyurlar, ağır vəziyyətdəyəm. Ya kağız vermirlər, həkimə gedəm, sudemniyə gedəm, heç bir şey zədə eləyə bilmirəm. Ona görə ki, mən çox ağır vəziyyətdəyəm. Mən Qarabağ qazilərindən döyüşçü yoldaşlarımla, Qarabağ qazilərindən kömək istəyirəm. Ona görə ki, bizim bir də xahişimiz odur ki, bizim haqq sərtimizi baş prokurorla çatdırırsınız. Baş prokurorluqda kim? Yəni, bizə bu günləri təhlükə deyilən o həkim sizin içində keçmək üçün... Laçın polisi qabaq müqamət göstərməzdi. İndi çox dərin müqamətlər göstərdi. Əgər Qarabağ qazisini vurur, bu vəziyyətə danışa bilmirəm, bu vəziyyətə salıb deyə. Bəs yaxşı, o birisi vətəndaşları gör nə günə döyüb qoyurlar. Mən Daxil İşlər Nazirliyimizdən xahiş edirəm ki, təcili tədbir görürlər. Sinin müəllimləri böyün. Eyvaz. Vilayət Eyvazovdan. Sinin müəllimləri 30 min verib buradadır, gəlib. Amma böyün məni bu vəziyyətdə döyməyi, sinin müəllimləri gəlib, polis olub bu vəziyyətdə məni döyməyi. Mən özümü çox hiss eləyirəm ki, mən vətən yolunda gedən bu vəziyyətdə əlil olam. Bir yandan da məni Laçın polisləri bu vəziyyətə əlil eləyə. Polislər tərəfindən bir də təzədən əlil olmuşam. Xahiş edirəm mənim haqq səsimi dada çatsınlar, Respublika prokuroruna, prezidentimizə, hamısına məni bu vəziyyətə saldığı üçün Laçın polislərində təhərci mərcilik baş alıb gedir. Ona görə ki, xahiş edirəm məni... Bu gün ayın neçəsidir bu gün? 27-si. Hə, 27-si. 2-ci ay, 2-ci ildə. Mən deyirəm, xahiş edirəm, Qarabağ qazisini bu günə salmazlar, bu cür başına zad eləməzlər, təpi ilə vurub, yumruqla vurub bu günə qoymazlar. Mən nəyə görə bu günə gəldim? Mən bu afşi istəyirəm ki, Azərbaycanlığımdan çıxam gedən bu ölkədən mənim ki. Haqsızlıqdır. Mən Qarabağ qazisinə belə eləyirlər ki, mən Azərbaycandan çıxıb getmək istəyirəm. Neçə var idrə hakimiyyətində doğmuşam, indi idrə hakimiyyətinin qabağındayım, çək orandır, azda idrə hakimiyyətində götürsün. Yəni, Qaşqın Komun da ev bölgüsündən gələn ayrazılığımız ondan ibarət üçün, bütün kuponları da ora doldurmamışdı. Kim pulun vermişdi, ona yaxşı ilə saldılar. Kuponun hamısı həmin torbaya doldurmamışlar, saxtakarlığa yol verdi. Gələn saxtakarlığına, kimin adamları var? Mənim yanında duran qardaşım Mürsalov Babək Albəndoğluna 5 nəfərlə bir otaq veribdilər. 5 nəfərdən bir otaq. Cənab prezident, bu adamın hüququ 3 otaqdır. Bunun hüququnun təmin olunmasını istəyirəm. Mən özüm ev istəmirəm. Mənim oğlum ailəlidir, evlidir, ailəli uşaqlıdır. Xahiş elədim ki, nədir? Yox, mən kim da deyə bilərəm, mən nədir? Mən dedim, xahiş edirəm, danışa bilmirəm. Xahiş edirəm Respublika prokurorundan ki, bizim baş prokurorluqdan, əgər polislərə öz zadın haqsızlıq eləməsinlər, bunu görsəsinlər. Vilayət Eyvazovdan da deyirəm ki, heç bir hüququ qutarmayan gəlibsə deyir. Bir kəlmə də mən demək istəyirəm. Burada, yəni bu video çəkiliş gedir. Azərbaycan xalqı elə bilməsin ki, biz Qarabağdan vaz keçirik. Qarabağ, yəni bizim
ən birinci problemimizdir. Yəni Qarabağ uğrunda və gördüyünüz kimi Qarabağ əllidir. Döyüşüb. Qarabağda ikinci qan döyüşüb. İkinci polis mənlərə baxan polis gördüyünüz kimi yəni Qarabağ vəziyyətini gördü. Qarabağ əllini döyərək bu vəziyyətə salıbdı. Yəni Qarabağ hər dəqiqə bizim necə deyil, o öndə olan məsələmizdir. Qarabağ uğrunda hər an döyüşməyə hazırıq, amma bir şey deyim ki, yəni burdakı bizim ev tələbimizi insanlarımız qarışdırmasın. Ev tələbimiz də ondan ibarətdir ki, bizim payımıza düşən evləri başqa adamlara, yəni Qaşqınqon başlayır satmağa. Yəni biz də əslində belə götürəndə elə əvvəlki yerimizdə yaşayırıq və yaşaya da bilərik. Amma biz kiminsə haqqımıza girməyinə belə deyək, razı ola bilmərik. O yüzden de bizim tələbimiz ondan ibarətdir ki, yəni ev bölürsən hər bir Azərbaycan vətəndaşının konstitusion hüququdur ki, mənzil hüququ var, mənzillə təmin olunmalıdır. Neçə illərdir bu düzlərdə, bu şor torpaqların içində çürüyən adamlar bu günləri evlə təmin olmaq ərəfəsində olarkən, yəni belə şeylərlə gördüyünüz kimi ümidləşdik. Biz də o aidiyyatı orqanlardan məsələ üzrə ölçü götürməyi xahiş edir. Valla. Mən heç nə istəmirəm. Nə ev istəyirəm, nə heç bir şey. Mən torpağımı istəyirəm, Laçını istəyirəm. Mənə lazım deyil o torpaq. Mənə ev istəmirəm. Mənə belə ki, Qızıl Arı qanın içində olan qazisin ki, Qarabağ qazisin. Laçın polisləri döyəcək. Hüququ qutarmayan sinin müəllimləri məni ki, bu vəziyyətə qoyacaq. Mən Laçınım istəyirəm. Bütün Qarabağ qazilərindən kömək istəyirəm. Orada istəyirəm. Bizim el dilində desək çahalar var, zağalar var. Orada yaşayarıq. Nə var ki? Mən istəmirəm bu evləri. Mən istəyirəm ki, bizim torpağımızda Laçına getmək istəyirəm. Mən bu vəziyyətdə Laçında torpağımızda canımızı tapşıraq.